Teşekkür, hoş gelmişsiniz, sabahınız xeyir olsun. Hörmətli tamaşaçılarımız, hər birinizi xoş gördük, sabahlarınız xeyir açılsın əzizlərim. Çox gözəl günlər yaşayırıq, bayram günlərini yaşayırıq, istirahət günlərini yaşayırıq. Bilirəm ki, hər bir kəs istirahət etməyin ən gözəl məkanını elə evi sayır. Evdə istirahətin ən gözəlini edir və bunu nə ilə edir? Gözəl musiqi ilə. Çünki gözəl musiqi doğrudan da ruhun qidasıdır. O ki, qala səhər-səhər. Gözəl məlahətli səs eşidəsən, bunun başqa ləzzəti var. Ona görə ekranlara yaxın əyləşin, əzizlərim. Evdə hal-hazırda bayramın bu istirahət günlərini yaşayan bizim daimi tamaşaçılarımız. Bu səhər, səhər çağrı çox maraqlı qonaqları var. Görürsünüz, istedadlı gəncləri dəvət etmişik ki, sizin bu səhəriniz də elə hər səhər kimi əhval-ruhiyyəniz xoş olsun. Mən təqdim edim, çox gözəl mahnılarını dinlədik. Yenə bizim qonağımızdır Art Group, Anar Telman Rıza. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Və bizim bu gözəl müğənnimiz Günay xanım Şuşalı. Xoş gəlmişsiniz siz də. Və bizim yarışmalardan, müsabiqələrdən tanıdığımız Nicat gəlib, Nicat Həsənli. Hər biriniz xoş gəlmişsiniz. Görüm səhər-səhər əhval-ruhiyyə necədir bu gənclərdə? Xeyir olsun. Salamlayırıq sizi. Bu gözəl gündə bizi dəvət eləmişsiniz bayram günündə. Təşəkkürümüzü bildiririk. Kollektivimizi salamlayırıq. Təşəkkür. Bayramımızı bir daha təbrik edirik. Və bizi izləyən tamaşaçılara salamlayırıq. Bütün dünya Azərbaycanlıları Novruz bayramı günü münasibəti ilə ürəkdən təbrik edirik. Təşəkkür edirik. Buyurun. Buyurun Günay xanım. Sabahlarınız xeyriyə açılsın inşallah. Mən də sizi də salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Bu gözəl gün, bahar bayramı münasibəti ilə xalqımızı ürəkdən təbrik edirəm. O gün olsun ki, bu milli bayramımızı Cıdır düzündə, Şuşada qeyd eləyək inşallah. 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 Buyurun Nicat. İnşallah deyirik. Sabahınız xeyir olsun. Təbii ki, bütün hərkəsi salamlayırıq buradan. Hərkəsin bayramını ürəkdən təbrik edirik. Bax, xalqımız hər zaman belə gözəl bayramlar içərisində olsunlar inşallah. İnşallah, inşallah. Sonra Rıza, sən de görək. Sabahınız xeyir olsun, Nəni xanım.
Hoş gördük, hoş gelmişsin Rıza. Ben de Art Grup adından ve Art Grup'un rehberi Niyazi Məmin adından sizler salamlayıram. Bayramınız mübarek olsun deyirəm ve bizi izleyen tamaşaçılarımızı salamlayıp onların bayramı da təbrik edirəm. İnşallah əhval ruhiyanızda çok güzeldi, çok güzel əhval ruhiyanın bu verilişimize təşrif buyurmuşuq. İnşallah növbət saatlarında, növbət vaxtlarımızda daha da yaxşı doğru gələcək inşallah. Gözəl, bax sizin əhval ruhiyyəniz proqram boyunca necə olacaqsa tamaşaçılarınki da el olacaq. Küsərəm sizdən əhval ruhiyyə yüksək olmalıdır. Bu arada mən Elmet Tibb Mərkəzinin adını çəkmək istəyirəm əzizlərim. Səhhətinizdə bir probleminiz varsa, istər özünüzün, istərsə ailə üzvlərinizin, hətta körpələrinizin, övladlarınızın belə Elmet Klinikası bayram günlərində də, istirahət günlərində də öz fəaliyyətini davam elətdirir. Buyurub müraciət eləyə bilərsiniz. Check-up müayinə nələrdən keçə bilərsiniz. Çox böyük laboratoriya fəaliyyət göstərir Elmet Klinikasında. Bu laboratoriyada ürəyiniz istəyən, sizə lazım olan, səhhətinizlə bağlı olan bütün analizlərdən keçə bilərsiniz. Səhər-səhər Elmet Klinikasında çalışan bütün həkimlərimizi salamlayıram. Başda rəhbərlik olmaq şərti ilə hər birinə elə bu istirahət günlərində onların özünə də yaxşı bir istirahət arzulayıram. Və Art Grupun adı gələndə hər zaman Niyazi müəllim yada düşür. Çünki bax bu üç istedadlı gəncin bir araya gəlməsində, onların efir vasitəsilə siz tamaşaçıların qarşısına çıxıb hər hansı bir mahnını ifa eləməsində Niyazi müəllimin, Niyazi Şeydayevin çox böyük zəhməti var. Salamlayıram burada. Niyazi müəllimin də bayramı mübarək olsun. Ümumiyyətlə, hər bir gəncimizin səhnəyə gəlişi, televiziya ekranlarına çıxması, tamaşaçılar qarşısında tanınmasında hansısa bir müsabiqə, hansısa bir yarışma və yaxud hansısa bir insanın mütləq şəkildə bir rolu olur. Mən sizə sual edəcəm, görüm siz kimlərin adını çəkəcəksiniz. Bir düşünün, görün kimlərin adını çəkəcəksiniz. Ola bilər, unutmuş olarsınız. Bu arada mən xahiş eləyəcəm Günay xanımla gözəl bir ifa eləsin bizim üçün. Günay xanım çox gözəl də bir araq Açın da koyup başına, lap Orta Asya'daki gözellere okşuyur. Buyurun.
Azərbaycan gənclərinə, istedadlı gənclərimizə də belə şənlik yaraşır bayram günlərində. Mən bu arada hörmətli tamaşaçılarımız sizin diqqətinizə çatdırmaq istəyirəm memarlıq və dizayn şirkəti olan Dinamik Yapı şirkətini. Əgər sizlərdən hər hansı biriniz istəsəz ki, sizin də evləriniz çox gözəl təmirə malik olsun, dizayn yenilənsin, ümumiyyətlə ürəyiniz istəyən kimi zövqünüzə uyğun olaraq istər klassik üslubda, istərsə də modern üslubda bir evə sahib olasınız, onda buyurun, müraciət eləyin, Dinamik Yapı, Memarlıq və Dizayn şirkətlərinin əməkdaşları gəlsinlər sizin evlərinizi, ürəyiniz istəyən kimi təmir etsinlər. Telefon nömrələrini, ünvanını ekranlarda görürsünüz və mən studiyamızı görürsünüz, necə gözəl bəziyiblər. Əllərinə sağlıq, Xatirə xanımın, zövqünə sağlıq, çox gözəldir. Mən təşəkkürümü bildirmək istəyirəm Vətən studiyasına ki, bu bayram günlərində bizimlə oldular, bizim studiyamızı bəzədilər, məhz sizin üçün, siz tamaşaçılar üçün. Və biz harada qalmışdıq, mən istedadlı gənclər deyirəm, ha, sizə bu hər istedadlı gəncin arxasında bir müəllim, bir ustad, bir pedagog dayanır. Görməyin, kimlərin adını çəkəcəksiniz. Nicat, başlayaq səndən. Art qrup hələ fikirləşir. Buyur. Mən Asəs Zeynalardan Azərbaycan Musiqi Kollecini bitirmişəm. Çox gözəl. Mərhum sənətkarımız Vahid Abdullayevin sinifini bitirmişəm. Vahid müəllimin, Cabir müəllimin böyük bəli, qardaşı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, gözəl bir müəllim olubdu. Canəli mənim də mənə dəstəyib, Canəli Əşbərov, Respublikamızın xalq artisti. Onu da buradan salamlayıram. Bayramını təbrik edirəm. Kimi? Kimidir? Canəli Əşbərov. Canəli müəllimi. Canəli müəllimi bu günlərdə ad günü qeyd olundu. Biz buradan hamılıqla Canəli müəllimi təbrik edirik. Fürsətdən istifadə edib Canəli müəllim hər zaman belə yaz təravətli insandır. Görürsünüz, elə yazda doğulubmuş. Fürsətdən istifadə edib biz də təbrik edirik Canəli müəllimi. Allah uzun ömür can sağlığı versin. Amin. Gözəl adamların adını çəkdim. Bilirsən, sənətkarların adını çəkirsən. Həm Vahid mənim adını çəkdin, Canəli mənim adını çəkdin. Deməli, muğamlardan xəbərdarsan. O kəslər ki, muğamlarımızdan xəbərdardır. Onun incəliklərini öyrənirlər. İstər hansı janrda olursa olsun, deyir, özünü orada doğrulda biləcək. Siz nə deyərdiniz? Mən belə deyim, müəllimim demək olar ki, olub belə olubdur. Xeyirli Pərdə Səs yarışmasında olmuşam 2013-cü ildə. Həmin ərəfədə mən Lalə xanımın, Lalə Məmmədova, Respublikamızın əməkdar artisti, Lalə xanımın qrupunda olmuşam. Həmin ərəfədə Lalə xanım mənə dərs almışsınız. Kimi, dərs almaq demək olmaz. Öyrənmişsiniz. Yəni, çox gözəl. Məktəbdə... Elə insanlar var ki, onların xüsusi istedadı var. Şərt o deyil ki, hansısa bir auditoriyada oturub dərs alasan. Şərt odur ki, yaxşını öyrənməyi bacarasan. Bu arada reklamların tam zamanıdır. Əzizlərim, keçid alırıq reklamlara. Sağlamlığınızı Elmed Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq, konfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Öz çevirdi ters kismətimə Önümə sevgini yal kimi attı
gah sənə daşıdım, gah da qəlbimə. Nə özümə qaldı, nə sənə çatdı. Mələk üz çevirdi tərs qismətimə. Önümə sevgini yağ kimi attı. Gah sənə daşıdım, gah da qəlbimə. Nə özümə qaldı, nə sənə çatdı. Daha soraqsızdır hayın harayı. Eşkin mənlən küsüb gəmimlə yattı. Uçdu hayallara məhəbbət payı. Nə özümə qaldı, nə sənə çatdı. Naşı bəxtim hicran ilə öpüşdü. Həsrət ondan aldı, kədərə sattı. Bizim nağılada üç alma düşdü. Nə özümə qaldı, nə sənə çatdı. Naşı bəxtim hicran ilə öpüşdü. Həsrət ondan aldı, kədərə sattı. Bizim nağılada üç alma düşdü. Sənə çatdı, nə özümə qaldı, nə sənə çatdı. Soraksızdır hayın harayı. Eşkin məndən küsüb gəmimlə yattı. Uçdu xəyallara məhəbbət payı. Nə özümə qaldı, nə sənə çatdı. Aşı bəxtim hicran ilə öpüşdü. Həsrət ondan aldı, kədərə sattı. Bizim nağılada üç alma düşdü. Nə özümə qaldı, nə sənə çatdı. Nə özümə qaldı, nə sənə çatdı. Eşitməmişəm. İndi qaydacım görüm bu mahnı deyəsən təzə mahnıdır. Durdan eşitməmişəm bu mahnını. Bu arada hörmətli tamaşaçılarımız, mən Elmit Klinikasının adını çəkmək istəyirəm. Hər bir klinika xüsusi həkimləri var ki, o həkimləri ilə məşhur olur, tanınır. O həkimlər o klinikanın, o mərkəzin brendinə çevrilirlər. Necə Xədicə xanım Elmit Klinikası deyəndə, yaxşı ginekoloq deyəndə Xədicə xanımın adını hər zaman vurğulayırlar. Elə bu bayram münasibəti ilə Xədicə xanım da onun timsalında bütün Elmit Klinikasında çalışan həkimlərimizi bir daha təbrik edirik. Və hörmətli xanımlarımız, hələ sizin
ana olmaq şansınız var. Bunun üçün sadəcə olaraq Elmi Tibb Mərkəzinə müraciət eləməlisiniz. Xədicə xanımın yanına gedin, müəyyən analizlərdən keçin və inanın ki, bu şans sizin də üzünüzə güləcək. Və bizim hamilə olan xanımlarımızın nəzərinə yetirim ki, mütləq şəkildə hamiləlik dövründə 4D rejimli ultrasəs aparatından keçmək lazımdır. Bu aparatın özəlliyi nədən ibarətdir? Deməli, bu aparat göstərir ki, ana bətrində dölün hər hansı bir qüsuru var, yoxsa yox. Siz bu müayinələrdən keçməklə dünyaya sağlam övlad gətirə bilərsiniz. Əgər bir qüsur varsa, erkən o aşkarlanar və onun müalicəsini də edərsiniz. Təşəkkür edirəm Elmi Tibb Mərkəzinə. Mahnı təzə idi deyəsən. Nurhan xanım, onu qeyd edim ki, yepyeni bir mahnıdır. Ekskluziv olaraq bugünkü... Ay, təşəkkür. Bizim tamaşaçılara onda bu hədiyə oldu. Təşəkkür. Sözləri Altay Yaşarındır. Musiqisi, aranjmanı Fərid Kərimindir. Gənc aranjmançımız istedadlı bir oğlandır. Buradan da təşəkkür edirəm təbii ki, yazara, aranjmançıya. Təşəkkür edirik, biz də təşəkkür edirik. Gənclərə ümumiyyətlə yol göstərmək, istiqamət vermək. Mən başa düşürəm hər şeyi. Yəni, müəyyən mahnıları əldə eləmək üçün müəyyən maddiyyat da lazımdır. Amma elə bəstəkarlarımız var, elə aranjmançılar var ki, onlar gənclərə yol açmaq üçün hətta təmənnasız bu işləri görürlər. Təmənnasız kim iş görürsə, onlara təşəkkürümüzü bildiririk. Amma da bir şey görürüz. Buyur, buyur. Zəhmət olmasa yandır, yandır mikrofonu, qoy tamaşaçılarımız sizin səsinizi. Ya da Nicat, zəhmət olmasa siz verin mikrofonu, o yandırana qədər vaxt getməsin. Təşəkkür edirəm. Nicat qeyd etdiyi kimi mən də qeyd edərdim ki, ilk öncə ifadə elədiyimiz mahnı, sözləri və musiqisi Rəhim Kərəmoğluna məxsus olan bu gözəl mənim olsa. Onu da təşəkkürümüzü bildiririk buradan, bayramını təbrik edirik buradan. Aranjmançı Eşqin qardaşımıza da minnətdarlıqdır, gözəl. Həm ifaçlı, həm də gözəl aranjmasıdır, həqiqətən. Ümumiyyətlə, son dövrlər, yəni bu aranjman məsələləri önə çəkildi. Əvvəllər belə idi, bəstəkar bir mahnını yazırdısa, hətta o qədər belə ona öz övladı kimi yanaşırdı ki, deyir ki, bir notuna belə toxunmaq olmaz. Mən necə yazmışamsa, son nöqtəsinə qədər bu formada da yəni bunu çatdırmalısınız. Amma bugün elə bil, bəstəkarlar da bir balaca yer verirlər ki, öz improvizələrini eləyə bilsinlər müğənnilər. Özü, hə, Günay xanım, o xırdalıqlar, boğazlar var, hə? Xanıma aid olanı bir başqadır, kişi boğazlarına aid olanı bir başqadır. Əslində bu yaxşıdır, yoxsa? Yaxşıdır. Yaxşıdır. Çünki biz kişilərlə xanımların arasında səs tembirində çox fərq var. Mütləq, mütləq. Ona görə kişilərə aid səs tembirində olan mahnılar başqa yazılır, xanımlara aid mahnılar başqa. Amma bəzən mən fikir verirəm ki, bizim xalq mahnılarımızın arasında çoxu var. Tembir məsələsini mən deyə bilməyəcəm, musiqi təhsilim olmadığına görə. Amma sözlər baxımından bir də görürsən ki, mahnıdır, sözlərində ithaf eləyir məsəl üçün xanıma. Xanıma, amma bunu ifa eləyir xanım. Düzdür? Düzdür. Mən bayaq ifa etdiyim Xan Hüseyin bəy mahnısıdır. Orada sən Şamsan əyir. Orada bəzi sözlər mən oxumamışam. Mənə bəzi irad tutdular ki, niyə o sözlər, gözəl sözlərdir. Məcnun olsan əyər, qoy Leylin olum. Leylin olum, aha. Yox, o elədir. Amma mən o sözləri demədim. Məcnun olsan əyər. Bəli. Yox. Leyli olsan əgər, yəni kişiyə aid olduğuna görə, yəni o sözləri çıxartdım ki, bu kişi müğənnilərində daha yaxşı alınır. Ona görə o sözləri çıxartdım. Bilirsiniz, onlara o qayda qanunlara riayət eləmək, bunlar yazılmayan qanunlardır da. Yəni öz aranızda bunu aranjman. Amma onlar çox yaxşıdır. Bilirsiniz, tamaşaçı tərəfindən çox yaxşı yeyilir. Yaxşı nə varsa yaxşıdır. Və yaxşı nə varsa onu öyrənməliyik. Elədir, üzdür. Və əzizlərim, bilirəm ki, indi deyəcəksiniz ki, səhər çağında, səhər, niyə çox söhbət eləyirsiniz, yaxşı-yaxşı mahnılar ifa eləsinlər, bu cürə gənclər, istedadlı gənclər buradadır. Buyursunlar onda, art qrup sizin üçün növbəti bir gözəl mahnını ifa eləsinlər. Son 2, 3, 4
sen geleceksen. Hasretle yolunu gözleyirem ben. Benimle bir deli bir güleceksen. Ardasam tek seni isterirem ben. Bilirem kaydı sen geleceksen. Hasretle yolunu gözleyirem ben. Ardasam tek seni isterim ben. Vursan gözünü, bağırsan sözümü, yarsan özümü. Ardasam, ardasam. Vursan gözünü, bağırsan sözümü, yarsan özümü. Ardasam, ardasam. Rıza, bu təzə mahnıydı? Bəli. Təzədir. Ne güzel. Bugün görürsünüz hörmətli tamaşaçılarımız. Bizim gənclərimiz ekskluziv təzə mahnılarının hər birini sizin için getiriblər. Bunlar hər biri sizə olan sevgiləridir, sizə olan hörmətləridir. Bayram ərəfəsində yeniliklərlə sizi qarşılayırlar. Özü də səhər səhər, özü də səhər çağında. Bəli. Kim mahnısıdır Rıza? Teyman Qeydiləsi. Yeni bir mahnıdır. Yaxın dostumuz Rəhim Kərəmoğlunun məxsusu sözləri, musiqisi. Aranjman da Rəşad qardaşımızındır. Çox gözəl əziyyəti var burada, çox gözəl aranjman eləyib. Çox gözəl qardaşdır, çox gözəl də aranjmançıdır Rəşad qardaşımız. Rəhim Kərəmoğluna və Rəşad qardaşımıza buradan canlı-canlı minnətdarlığı bildiririk. Onların da ailələrinə daxil olmaqla bayramlarını təbrik edirik. Dəstək olurlar mı sizə? Çox, çox. Əlbəttə ki, bizim dəstək olarsan da bizə təşəkkür edirik. Mahaldan körlüyümüz yoxdur, sağ olsun Rəhim qardaşımız. Hələ bir kamaz yoxdur. Hələ sağ olsun. Bəs mahallara bir klip çəkdirmək, çünki tamaşaçılar klipləri də sevirlər, Azərbaycan tamaşaçıları. Onu qeyd etmək istəyirəm indi mən. Hardasan mahnısına bizim artıq klip çəkişlərimizə start vermişik, demək olar ki. İnşallah yaxın bir müddətdə, yaxın bir zamanda onda elə sizin efirdə onda tamaşaçılarımızı çatdıraq. Nə gözəl, sujetlidir yoxsa necə? Yox, klip olacaq, rolik yox, klip.
Gözəl klipim var. Aydındır. Xeyirli olsun, uğurlu olsun. Hansı işə imza atırsınızsa? Bu buyur. Yaxınlarda bir proyektimiz olacaq Günay xanımdan. İnşallah istərdim ki, özü qeyd eləsin. Hər Günay xanım. Bayaq çox sağ olun. Dəstəkdən söz düşdü. Mənə də çox insanlar dəstək olur. Hər birinə öz təşəkkürümü bildirirəm. Və bunlardan ən əsası, ən belə deyim, sıfırdan da başlayandan art qrupunun rəhbəri Niyazi müəllim Şeydayı. Bəli, dərin təşəkkürümü bildirirəm. Həqiqətən böyük dəstək idi o bizə. Gənclərə çox dəstək idi. Və bir gözəl təklif də aldım art qrupunun rəhbərindən Niyazi müəllimdən. İnşallah bizim işbirliyimiz olmalıdır. Və böyük məmnuniyyətlə gözəl bir mahnı inşallah ərsiyə gətirməliyik. İnşallah. Qismət olarsa inşallah Niyazi müəllimin adı varsa, əli varsa 100% o gözəl alınmalıdır. İnşallah bilirik, bilirik. Niyazi müəllim özü də sonalayır. O belə bir el məsəli var deyir. Sonalayır, sonalayır. Harda istedadlı gənc var, onu tapır, gətirir qrupa. Çox yaxşı. Bilirsiniz, hər bir istedadlı gəncin gəlib səhnədə parlamasında udan kim olur? Sözsüz ki, tamaşaçı olur. O zövqlü musiqini dinləyən bizik. Sizsiz, mənim hörmətli tamaşaçılarımız. Bu arada dinamik yapı haqqında sizə yenə məlumat vermək istəyirəm. Hörmətli xanımlarımız, bilirəm ki, elə ki evin təmir məsələləri, evin dizayn məsələləri gəldi. Kişilər bir balaca yaxaların çəkirlər kənara. Qadınlar deyirlər ki, yox, evin təmiri dəyişməlidir. Bunun üçün müraciət edə bilərsiniz dinamik yapı, memarlıq və dizayn şirkətinə. Biz vaxtaşırı ilə bu şirkətin nümayəndəsi Aysel xanımı da dəvət edirik. Artıq siz Aysel xanımı tanıyırsınız. Gəlir studiyamızda canlı-canlı sizə məlumatlar verir ki, bu şirkət ümumiyyətlə hansı dizayn işləri ilə, hansı təmir işləri ilə məşğuldurlar. Doğrudan da ən nəfis dizayna malik olan bir evə sahib olmaq istəyirsinizsə, bu şirkətin ustalarına həval edə bilərsiniz. Ürəyiniz istəyən, istər eviniz olsun, istər bağ eviniz olsun, hətta iş yerlərinizi belə, ofislərinizi belə təmir etdirə bilərsiniz. Təşəkkür edirəm. Mən elə bax bizim studiyamızın bəzənliyinə görə Vətən studiyasına bir daha təşəkkürlərimi bildirirəm. Çox gözəldir. Azərbaycanımızın milli atributları ilə, milli nümunələri ilə bəzəyiblər. Bir Novruz ab havası, bir Novruz əhval ruhiyyəsi yaradıblar burada. Xatirə xanıma təşəkkürlərimi bildirirəm. Minnətdaram. Çox sağ olsun. Mahnı seçiminə gələk. Mahnı seçimində də bəzən görürsən ki, bizim gənclərimiz bir balaca belə deyək də qayda-qanuna əməl eləmirlər. Seçirlər elə mahnı ifa edirlər ki, o mahnı artıq möhürü vurulmuş mahnıdır. Hansısa bir sənətkar tərəfindən ifa olunub və yaxud da elə bir möhtəşəm əsərdir ki, axı biri var mahnılar, hə Nicat? Biri də var ki, əsərlər. Sözsüz ki, Asəf Zeynalıda bunların hamısını sizə bir-bir keçiblər. Müraciət eləyəndə də gərək biləsən ki, bu yükün altına mən girirəm. Bu məsuliyyəti çəkirəm. Nə olsun səs var? Bəli, Nurəli xanım, düzgün qeyd etdiniz. Bizim art qrupumuz 3 canlı ifalarımız çoxdur həddən artıq, amma yəni 3 studiyada yazdırdığımız 3 mahnımız var. Onlardan birinin möhürünü rəhmətli Allah rəhmət eləsin, ruhu şad olsun, Qarpey sənətkarımız Məmməd Bağır Bağırzadə möhürünü vurub sevgilim mahnısını. Ancaq heç bir qrup bu mahnıya müraciət eləməyibdir, bizim qrup. Biz qrup nə oxumuşuq, tək oxumamışıq. Necə cəsarət elədiniz? İnşallah gələn öndəş dəqiqələrimizdə qulaq asarsınız, qiymət verəcəksiniz. Bugün ifa eləyəcəksiniz. Amma onda tamaşaçılarımızın diqqəti bizdə olsun. Doğrudan da o sevgilin mahnısı Allah qəni rəhmət eləsin, Məmməd Bağır Bağırzadənin ifasında olan çox möhtəşəm həmən o dediyimiz əsərlərdən idi. Görək indi siz onu necə ifa eləyəcəksiniz. Deyilə, hörmətli tamaşaçılarımız, mən səhər-səhər bir tərif elədim bizim Günayımızı. Doğrudan da Günay səhnəyə çox yaraşır. Səhnəyə yaraşmaq özü artıq bir filosdur. Düzdür mü? Səhnə yaraşır olmaq. Mənə elə gəlir ki, sizin musiqi təhsiliniz var, yoxsa başqa da təhsil? Mən İncəsənət Üniversitetini bitirmişəm. Kinodram aktyorluq fakültəsini. Özüm aktrisayam. Nə gözəl. Bəli, aktrisayam. Bilirəm də mən. Bizim aktrisalığa bax belə gözəl qızları qəbul edirlər. Qabiliyyət imtihanından bu gözəl qızlar keçirlər. Rəhmətli Həsən Turabov qabiliyyət imtihanını götürüb. Sizdən? Bəli. O vaxtda. Allah rəhmət eləsin. Bu mənim üçün sözsüz ki, fəxrdir. Fəxr eləyirəm buna görə. Amma bu sənətin, bu oxuduğum, yəni fakültənin çox böyük köməyi var. Yəni mənim mahnıları, bəli, obraz mahnılar, yaratmaqda. Sözsüz ki, səhnə danışığıdır, səhnə hərəkətidir. Hamısı böyük yəni rol oynayır. Ona görə də ikisi bir yerdə mükəmməl olur. Mükəmməl olur. Mən də deyirəm Niyazi müəllim niyə sizi seçib? Seçəcək də Niyazi müəllim. Universitet tələbəsi, akademik təhsil görüb, yaxşı aktrisalığı bacarır, mahnıların obrazını yaxşı yarada bilir. Həm gözəldir, həm də səsi var. Daha nə lazımdır müğənniyə? Çox təşəkkür edirəm. Sizcə müğənniyə saydıqlarımdan sonra nə lazımdır? Buyur Nicat.
Mənə elə gəlir ki, müğənniyə ən birinci səs lazımdır. Aha. Yəni o səsin içərisində bir ürək olmalıdır. O, təbii ki, o ürək oxuyur. O bizim ifa elədiyimiz musiqilər, təbii ki, orada sözlər var, amma o mahnı ürəkdən gəlməsə, onu oxumaq mənə elə gəlir ki, şəxsən mən oxuya bilmirəm. O qədər gözəl mahnılarımız var, bayaqları siz qeyd etdiniz. Təbii ki, müğənni mahnıya müraciət eləyəndə o mahnının heç olmasa ifaçısından bir 50%-ni heç olmasa oxuya biləcəksə o mahnıya müraciət eləsin. Gözəl deyirsiniz. Mən müsabiqələrimizdə iştirak etmişəm, bayaq qeyd etdiniz. İlk müsabiqənin ilk birinci həftəsi idi. Çox sevirdim o mahnını. Aldatmayıq bir-birimizi, belə bir mahnı vardı. Şövkət Ələkbər oxuyub bizim böyük sənətkarımız. Allah rəhmət eləsin. Çox sevirdim, amma o mahnını oxuyanda elə bildim ki, mən qapılırdım özümə də. Çox sevirdim o mahnını. Uğurlu da alındı. Müsabiqədə o mahnı mənə çox uğur gətirdi. Aybəniz Haşimova hətta mahnı bitəndən sonra səhnədə gül gətirmişdilər, o tamaşaçıdan aldı. Yadımdadır bir ara Aybəniz xanım sizə yaman dəstək olurdu. Aybəniz xanım elə yenə dəstəkdir, təbii ki, bütün işlərimdə hər zaman mənim yanımdadır. Müsabiqədən sonra mənə çox dəstək oldu, biraz mən tənbələm, boynumu alın. Biraz tənbəlliyim var. Aybəniz xanımın adını çəkdiniz, gəlin biz Aybəniz xanımın ilə hamılıqla birgə bayramını təbrik edək. Oradan da Aybəniz xanım bizim o sənətkar adına layiq olan insanlar ki var, Aybəniz xanım o insanlardandır. Çünki Aybəniz xanım Şövkət xanım Ələkbərovanın məktəbini görüb keçmiş gəlmiş bizim sənət adamlarındandır. Təbii ki, biz də ürəkdən təbrik edirik bayramın, bütün xalqımızın bayramını ürəkdən təbrik edirik bir daha. Əslində düz deyirsiniz, bax o hansı ki mahnını, hansı ki əsəri ifa eləyəndə gərək o məsuliyyəti hiss eləyəsəm. Bilirsiniz yadıma nə düşdü? Mərhum Nizə Niyazi, bizim çox məşhur, dünyaca məşhur olan dirijorumuz, deyir, belə məqamlar da olur da, kimisə qohumudur, kimisə nə bilim tapışırıb deyir ki, bəlkə buna bir yol açaq, bir yaşıl ışıq yandıraq. Niyazi deməli, orkestrin bədii rəhbəri olandı filarmoniyada. Musiqiçilərdən biri yaxınlaşır buna, deyir ki, bəs bu mənim əmim oğludur, orkestrdə tarda ifa eləyir, amma arxada ifa eləyir də, bəlkə buna bir sola, solist olsun da, yəni solist ifa eləsin. Niyazi ilə onun yanında deyir ki, abala de görüm, ömründə ansamblda tarda sola ifa eləmsən, bir sizə cavab verir, deyir Niyazi müəllim, orkestrdə sola tarda ifa eləmək üçün adamda gərək yüz olsun. Bu arada hörmətli tamaşaçılarımız, reklamların tam zamanıdır. Keçid alırıq reklamlara. Sağlamlığınızı Əmniyyət Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq. Komfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik.
Təşəkkür. Mən sizin ustalığınızı o dəqiqə gördüm. Gördünüz vəziyyətdən necə çıxdım? Bilirsən, Günay, əslində vəziyyətdən çıxmaq mütləq lazımdır. Çünki ola bilər ki, böyük bir salonda olarsan, ola bilər tamaşaçıların qarşısında bir ayağında büdürəm olar, vəziyyətdən çıxmaq lazımdır. Deməli, bizim böyük sənətkarımız, hörmətli tamaşaçılarımız nə yadıma düşdü? Rəşid Beybutov. İranda səfərdəymiş. Bilirsiniz ki, o dövrdə Rəşid müəllim tez-tez səfərlər edərdi. Yəni, hər adam səfər edə bilməzdi SSRİ dövründə, amma Rəşid Beybutov dünyanın bir çox ölkələrinə səfərlər edirdi, Azərbaycan mahnılarını ifa edirdi. Sənin kimi, bax belə səhnədə ifa edirmiş və birdən necə olursa səhnədə bir taxta qalxır. Başa düşsən, hətta yıxıla bilər, yəni büdrüyür. Taxta qalxır, büdrüyəndə tamaşaçılar arasında bir gülüş olur. Gülüş olur. Rəşid müəllim mahnısını ifa edir, gözəl çıxır səhnədən, indi ikinci mahnı gəlir. İkinci mahnıya gələndə əziz tamaşaçılarımız Rəşid müəllim gəlir, düz həmən taxtanın yanında onun üstündən hoppanır. Bildirir ki, yəni sizin səhnəniz nədir? Deyir ki, o hadisədən sonra, şahın dövrü idi, o hadisədən sonra həmən o mərkəzi müdürün işdən çıxardırlar. Və bu arada hörmətli tamaşaçılarımız Elmi Tibb Mərkəzinin bir daha adını çəkmək istəyirəm, əzizlərim. Səhhətinizlə bağlı bir probleminiz varsa müraciət edə bilərsiniz Elmi Tibb Mərkəzinə. Çünki bu klinikada fəaliyyət göstərən çalışan həkimlərimiz təkcə Azərbaycanda tibbi təhsil almış həkimlər deyil. Onlar daha sonra dünyanın ən məşhur klinikalarında tibbin son nailiyyətlərini öyrənib yenidən vətənə Azərbaycana dönən həkimlərdir. Elmi Tibb Mərkəzi təkcə belə deyək cərrahiyyə ilə, təkcə müalicə ilə məşğul olan klinika deyil. Bu müəssisə həmçinin tələbələr yetişdirir. Çünki burada fəaliyyət göstərən müəllimlər Azərbaycanımızda tibbi təhsil verən müəllimlərdir ki, tələbələri deyil onların yanına dərs üçün Elmi Tibb klinikasına gəlirlər. Elə bu müəllimlərdən biri də doktor Elmandır, məşhur Azərbaycanın cərrahı olan Doktor Elman. Belə, davam edirik. Mən istəyirəm ki, səhnə mədəniyyətindən bir balaca danışaq. Sizə deyim ki, sizin geyimləriniz mənim çox xoşuma gəldi, çox bəyəndim. Ümumiyyətlə, kişi geyimi, Azərbaycan kişi müğənnisi geyimi bu tamaşaçıların heç vaxt nəzərindən yayınmır. Bizim tamaşaçılarımız çox, belə deyək, zərgər dəqiqliyi ilə efri izləyən tamaşaçılardılar. Bir yanlış hərəkət, inan ki, ola bilər ki, səni elə sevirlər. Sənin səsinin vurğunudurlar. Bir yanlış söz, bir yanlış hərəkət. Neynədi Rıza? Bəs eləyir. Gözdən düşmək. Ehtiyatlı olmaq lazımdır. Yox, mütləq, mütləq. O ehtiyatı da əldən vermirik biz. Niyazi müəllim başda olmaqla. Niyazi müəllim keyimlərimizə qədər. Yəni, ciddidir Niyazi müəllim? Mütləq, mütləq. Bu işimiz başqa. İşdə iş rejimimiz çox ciddidir bizim. Mahnı səsimi düzdür, biz özümüz edirik. Qrup yəni məşqlərimizdir. Onlar biz üçümüz arasında olur. Yəni, ancaq geyim barəsində Niyaz müəllimin sözləri, yəni məsləhəti mütləqdir bizim üçün. Çünki ən azından Niyaz müəllim bizdən çox-çox qat-qat dünya görüşlü və təcrübəli insandır. Onun üçün Niyaz müəllimin də çox gözəl, böyüklərin sözü ilə gedəndə hər zaman xeyir taparsınız. Hal-hazırda isə bizim tapacağımız xeyir odur ki, Nicatın ifasında bir mahnı dinləyəcəyik. Nicat, buyur. Buyur, səhər-səhər gözəl bir ifan gəlsin. Bakalım.
Buyur, teşekkür. Buyurun, gəlin, əyləşin. Buyurun, əyləşin. Hörmətli xanımlarımız, bilirəm ki, bu istirahət günlərində siz daha çox evin səliqəsi ilə məşğul olacaqsınız ki, evimiz daha səliqəli olsun, daha təmiz olsun. Çünki bayram günləri qapıları azərbaycanlıların hər zaman açıq olur qonaqların üzünə. Hər zaman bir-birinin evinə qonaq gedirlər. Qonaq gələndə birinci evin səliqəsinə, təmizliyinə baxıb o xanıma qiymət verir. Bunun üçün siz əziyyət çəkməyin, əzizlərim. Sizin yerinizə, sizin evlərinizi iRobot rumbalar təmizləsinlər. Nəinki sizin döşəmənizi təmizləyəcək bu robotlar, hətta sizin pəncərlərinizi belə təmizləmək üçün artıq robotlar gətirib. Artıq siz ütü belə ütüdən istifadə eləyəndə, deyək ki, pəncəyi ütüləyəndə də əziyyət çəkməyəcəksiniz. Siz həyat yoldaşlarınızın pəncəyini xüsusi bu iRobotların ütüsü var. Onun vasitəsilə ütüləyə bilərsiniz. Ümumiyyətlə telefon nömrələrini və ünvanı ekranlarımızda görürsüz. Zəng edin Elşən müəllimə. Təşəkkür edirəm buradan Elşən müəllimə. Müraciət edin, bütün iRobotları bu şirkətin nümayəndələri sizin evinizə gətirib, şəxsən sizin evinizdə sizin özünüzə nümayiş etdirəcəklər və siz də onların içərisindən seçəcəksiniz, sizə lazım olanını alacaqsınız. Və mən bəylərin nəzərinə yetirirəm ki, bu bayramda Novruzda xanımlara bir hədiyyə almaq istəsəz, iRobot rumbalardan gözəl hədiyyə yoxdur, əzizlərim. O bir söz var, Nicat, deyirlər ki, mahnını yerli yataqlı ifa eləyir. Yerli yataqlı ifa eləyirdim. Çox sağ olun, təşəkkür edirəm. Bu da yeni, birinci dəfədir deyərdim, bax səslənir. Bu da birinci dəfədir. Ay, nə gözəl, mən sizə minnətdaram, nə gözəl, nə gözəl. Bugün ən gözəl mahnıları, yeni mahnıları bizə gətirmişsiniz. İlkin qardaşımızın zəhmətidir, ona da təşəkkür edirəm buradan. Çox sağ olsun, birlikdə bir gözəl mahnı ərsəyə gəlib aranjı. Mən bəyəndim. İfa da gözəl idi, mahnı da gözəl idi, ritmi də gözəldi və bizim o küzə ilə xanımımızın rəqsi də bilirəm ki, indi Xatirə xanım bizi izləyir, yəqin ki, izləyir. Vətən studiyasının rəhbəri, ona da təşəkkürümüzü bildirir. Çünki Vətən studiyası bu bayram günlərində bizimlə bərabər oldu. Bizim studiyamızı siz tamaşaçılar üçün, sizin zövqünüzü oxşamaq üçün çox gözəl bəzədi. Və elə onların belə debriyyətlərinə çevrilə bilərsən. Küsə o qədər gözəl yaraşdı sənə. Səhnə mədəniyyətindən danışmaq istəyirəm sizdən. Ümumiyyətlə, səhnə mədəniyyəti belədir ki, gör-götür dünyasıdır. Baxıb götürməlisən, baxıb izləyib götürməlisən. Bugün Azərbaycan belə deyək, sənətçiləri arasında kimlər sizin üçün səhnə mədəniyyəti ilə etalondur, nümunədir? Nə çətin oldu, nə çətin oldu bu suallara? Çətin oldu. Aha. La, belə sizin deyirsiniz, bax, Aybəniz xanım hər zaman sizə dəstək olub. Aybəniz xanımın özü səhnə mədəniyyəti etalon deyilmi? Mən elə gəlir, etalondur, bəli. Mənim üçün etalondur. Mən Aybəniz xanımın səhnə mədəniyyətini çox bəyəndirəm. Aybəniz xanım böyük sənətkardır, gözəl xanımdır, ən başlıca gözəl insandır. Sənətkar olmaq elə biləm asan bir şeydir, amma insan olmaq çox çətin bir məsələdir. Çünki bu insanın... Ən gözəl söz odur, bəli. İnsanın qanından, damarından axan bir şeydir. Bunu heç kim gedib nəyləsə ala bilməz. Düzdür. Anadan necə doğulursansa, elə də ömür boyu yaşayırsan. Yəni, Aybəniz xan, bax, o insanlardandır. Gözəl insandır, gözəl ürəyə var. Təşəkkür edirəm, təşəkkür edirəm. Müəlliminə gözəl qiymət verən insan deyir, çörək tapacaq. Aybəniz xanın ifaları elə onu deyir də, çünki gözəl ifaçılar. Onun bir ifası var, biri Almanın, iki yüzü, biri sənsən, biri mən İslam mərmi reportanda çox gözəl idi. Amma bu hal-hazırda mən sizdən bir ifa istəyirəm. Art qrupdan bir ifa. Qeydlədiyimiz kimi az öncə Məhməd Bağır Bağzadə. Sevgilim gələcək. Sevgilim mahnısı gələcək, amma ilk öncə cənabişdən qabaq mahnımız. Mən bir şey qeyd edirəm ki, heç bir insanı Allaha qurbanım, Allahımız valideyn siz eləməsin. Mənim atam, atamın ad günü oldu, Bayri Məlməllim. Mart ayının onu açı oldu. Mən atamın qarşısında baş əyirəm. Təbrik edirik. Bütün valideynlərimizin, bütün anaların, ataların əllərindən öpürük. Elə Rızanın atasının timsalında hər birinin bayramı mübarək olsun. Onda belə eləyirik. Bu mahnı, bax bu sevgilin mahnısı, məxsusi olaraq Rızanın atası üçün səslənir səhər çağından. Buyurun. Thank you.
Senin kimi, senin kimi gözeller. Kaşlar kara, gözler kara, gözler kara sevgilim. Ben dönmerem, senin kimi, senin kimi gözeller. Kaşlar kara, gözler kara, gözler kara sevgilim. Kulaç kulaç her işleri. Böyle şen olsun. Hal hazırda ise reklamların tam zamanıdır. Keşit alırız reklamlara.
Sağlamlığınızı Elmed Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Toz və allergenlər bizi əhatə edir. Evimizi hər gün yığışdırmaq istərdik. Gündəlik işimizin çoxluğundan bu asan deyil. Elə isə əmr edin, bunu sizin əvəzinizə iRobot 800 seriyası etsin. Bizim standart robotumuz daha da mükəmməl oldu. Yeni effektiv yığışdırma sisteminə malik olan Rumba 800 seriyasını təqdim edirik. Yığışdırmanın keyfiyyətini maksimum çoxaltmaq üçün güclü hava axını və sovurma sistemini tətbiq etdik. Rumba 800 5 dəfə daha güclüdür. Yun fırça, rezin fırça ilə əvəz olunmuşdur. Bu da daha çox tük və allergenləri toplamağa imkan yaradır. Rumba allergiyaya həssas olan və ev heyvanları saxlayanlar üçün əvəz olunmazdır. Siz evdə olmadıqda belə evinizi hər gün yığışdırır və təmizliyi təmin edir. Bir toxunuşla işə düşür, işini bitirdikdən sonra bazaya dönür. Eləyirik, hörməti tamaşaçılarımız. Onu da deyim ki, valla bu istedadlı gənclərdən mənə səhər-səhər o qədər pozitiv enerji gəlib ki, bilmirəm, ekran vasitəsilə bunu sizə çatdıra bilir, yoxsa yox, reklam arası da susmurlar, reklam arası da oxuyurlar, oynayırlar. Hər zaman belə olun, hər zaman bax belə şən olun, şux olun. Və siz üçünüz bir yerdəsiniz, yəni Niyazi müəllimdən başqa üçünüz dostsuz, mənə elə gəlir ki, Niyazi müəllim o birinci dostu, sizi yönləndirən. Ailəvi dostuz. Üçünüzün bu dost arasında görüm sözü söhbəti düz gəlir, yoxsa yox? Valla sözümüz söhbətimiz bir şeydir. Yaman valla dedini. Geyimdə, məsələn, geyinirik, sarışqada biraz problem çəkirik ki, anar deyə, məsələn, bu, Teyman deyə, bu, mən deyirəm bu. Problemimiz ən zəvq. Kimin zövqü gözəldir? Telmanın. Və gözəl geyinmisiniz? Telmanın, Telmanın. Telmanın zövqü. Onda Telmanın dünya görüşü çoxdur. Telmansız bir günümüz olmasa. Telman, Telman mikrofonla danış zəhmət olmasa. Görürsən, sən irəli verdilər. Mənə çox təriflədilər. Deməli, mənim zövqüm gözəliymiş. Görürsən, etiraf elə. Bu dost belə olar, görürsən. Sağ olsunlar. Etiraf elədilər. Şölə çıxanda söz demirlər, amma belə deyilər. Deyir, dostların arasında o vaxt dostluq, yəni doğrudan dostluq, qardaş kimi dostluq bilinir ki, dostlar bir-birindən pul borcu istəyəndə ürəklə verirlər. Yalancı olaraq. Bu arada yalan deyir. Sən ki, bilirsiniz ki, yalan deyərik. Bizdə borç yoxdur. Bizdə, borç yoxdur. Bizim cibimiz eynidir. Eynidir. Bəli. Anə, gözəl. Nümunəsiz ki, siz onda. Yox, deyəmməli yanı onu. Bizim Niyazi müəllimin cibində. Niyazi müəllimin cibi çox gözəl. Necə səndən bir mahnı istəyək. Yenə o gözəl məlahətli səsində dinləyək. Tamaşaçılar dinləsin. Buyur, buyur, nəsə deyirsən. Mahnını təqdim eləyəm. Buyur, buyur, əzim. Mahnı sözləri bizim dostumuz, gözəl müğənnimiz Vüsalə xanım Rəcovanın da bizim sözləri. Bizim Vüsalə xanım, ay nə gözəl, musiqisi mənim həmkarım. Musiqisi aranjmanı Rasim qardaşımıza aiddir. Dön geriyə, belə bir musiqidir. Çox gözəl, Vüsalə xanımı da elə buradan salamlayırıq. İnanın ki, işimiz o qədər çox olur ki, bu bayram günləri heç Vüsalə xanımla bir-birimizi görə bilirəm ki, ekran vasitəsilə salamlarımı yetirin Vüsaləyə onda. Buyurun, ifanı dinləyək. Çiçəyə gülə döndüm, yağış tək çilənərəm, yollarına döşənərəm, yalvarıram dön geriyə. Çiçəyə gülə döndüm, yağış tək çilənərəm, yollarına döşənərəm, yalvarıram dön geriyə. Özmürürəm
geceye güle döndüm. Yağışta çilenerem, yollarına döşenerem. Yalvarırım dön geri ya. Teşekkür ederim ifanıza göre. Vüsaliye buradan teşekkürlerimi bildirmek istedim. Oradan güzel sözler var idi. Dön geriye yaz ayında bu Novruz gelende herkesin yüreğinde arzular baş kaldırır. Bilirim sevenlerin de en büyük arzusu olur ki sevgilime tez bir zamanda kavuşabilim. Kim ki sevgilisinin yolunu gözlüyor. Dönsünler geriye, tez gelsinler. İnsafsız olmasınlar, tez gelsinler. Görme arazda subay var. Rıza bir başa yere baktı. Biri Rıza. İnşallah, inşallah gelen Novruz'a kadar sizin de hayır haberlerinizi eşiderik. Her Novruz'da herkesin yüreğinde bir arzu baş kaldırır. Gelen Novruz'a kadar yok da. Uzun oldu ha. O 2 ay uzun oldu. İnşallah, çok inşallah. Sevmesin. Bu yılı keçməsin ne dahi? Keçməz. Keçməz. Buradan Telmanın o güzel anasına müraciət edirəm. Anam sana qurban olum. Bir güzel halası demiş bir kız tap Telmanı. Bu yılı evlendirəcək. Ananın adı nədir Telman? Anamın 2 dana. Takvimde minaredir ama el arasında. Minare xanımın ellerinden öpürük inşallah. Ama evinde bir xeyir iş olar. Bizi de qonaq çağırar. Biz de qonaq gəlirik. Evlenmesen de evlenmeyeceğim. Yani. Sonra bu yıl evlenmeli o mütlə. Limiti var bu yıl. Bu yıl özümüz demişik. Yaxşı onu tez bir zamanda kendi riyallarında. Bizim video çaklarımız var əzizlerim. Gəlin birlikte izleyek. Sağlamlığınızı Emniyet Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həval edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq. Komfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Hörmətli tamaşaçılarımız, sizi bilmirəm, amma bu səhər doğrudan da bizim səhər çağının bütün əməkdaşlarının əhval-ruhiyyəsi çox xoş oldu. Buna görə də minnətdarlığımı bildirirəm. Mən bu istedadlı gənclərə o qədər pozitiv enerjilər var ki, bunların o enerji bizə keçdi. Bilirəm, günün sonuna qədər də bu davam edəcək. Təşəkkür edirəm bu səhər bizimlə bir yerdə olduğunuza xanım, görə. Nurani çox sağ olun. Biz də art qrup adından Niyazi müəllim başda olmaqla sizə öz minnətdarlığımızı, öz təşəkkürümüzü bildiririk ki, belə bizi çox gözəl qarşılayırsınız, çox gözəl əhval-ruhiyyə ilə. Bizim sözlərimizi, bizim burada olan musiqilərimizi cəmaata, yəni tamaşaçılarımıza çatdırırsınız. Təşəkkür edirəm, bol olsun. Çox minnətdarıq, var olun. Bol olsun, buyur.
Mən də bir daha təbii ki lider kanalın bütün kollektivi, təbii ki rəhbərlik başda olmaqla bax bu gözəl günlər münasibəti ilə, bayramlar münasibəti ilə ürəkdən təbrik edirəm. Sizlərə bol ruzi, gözəl bərəkət arzu edirəm bütün xalqımıza və İnşallah. Arzu edirəm ki bax belə gözəl tədbirlərimizi, bax belə gözəl bayramlarımızı inşallah Qarabağımızda. İnşallah, inşallah. Günay xanım sizə də təşəkkürümü bildirirəm. Hər birinizə, hər birinizə minnətdarlığımı bildirirəm. Mən də təşəkkür edirəm. Çox səmimi gözəl xanımsınız. Sizdən də bizə gözəl isti aura gəldi. Təşəkkür. Ay sənin nə gözəl gözlərin var. Özündən xəbərin yoxdur. Və mən Vətən studiyasının bir daha adını çəkmək istəyirəm. Xatirə xanıma təşəkkürlərimi bildirirəm ki, bu bayram günləri bizim studiyamızın bəzənməsi üçün əziyyət çəkdilər. Azərbaycanımızın çox gözəl milli ornamentləri ilə bəzədilər. Ki sizin könlünüz xoş olsun əzizlərim. Geyim üçün təşəkkür etmək istəyirəm X Lady mağazasına. 20 yanvar dairəsində yerləşir. Hörmətli xanımlarımız gözəl, yaraşıqlı, zövqlü geyinmək istəsəz buyurun müraciət edin şəxsən Təhminə xanıma və Lalə xanıma. Çünki bu xanımların zövqü çox gözəldir. Saç üçün, vizaj üçün Fərəh studiyasına təşəkkür etmək istəyirəm. Şəxsən Urgiyə xanıma təşəkkürlərimi bildirirəm və telefon nömrəsini diqqətinizə çatdırıram. 533 81 61 onu da qeyd edeyim ki, əgər evlərinizdə balaca xanım xatın qızlarınız varsa, hələ də onlara bir qızıl sırğa taxmamısınızsa, buyurun müraciət edin Ulgiyə xanıma. Ağrısız bu əməliyyatı həyata keçirdəcək. Təşəkkürümü bildirəm hər birinizə. Allah amanında özünüzdən müğayyət olun. Sonda Günay xanımdan gözəl bir ifa gəlir bizim üçün. Buyurun.
gönlüm harda kaldı sen. Gözün arınların, her dip dağın karın, o mehsul bakışların, göğüm harda kaldı.